Birinci elə dərhal suala lakanik cavab verim ki, səbəb odur ki, İlham Əliyev rəhbəri olduğu hökumətin çox qeyri-populyar olduğunu xalq içində bilir və xalqın narazılığının günü-gündən artdığını da bilir. Əlbəttə ki, savaş zamanı bizim qəhrəman əsgər və zabitlərimizin sayəsində əldə olunmuş hərbi zəfər hökumətin də müəyyən qədər reytinqini artırmışdı. Amma savaştan dərhal sonra atılan addımlar şahid ailələrinə münasibət, qazilərə, veteranlara, vuruşan insanlara münasibət. Qiymətlərin ard-arda arda artırılması. Bütün dünyada savaştan sonra xalqlara hökmətlər jest eləyir, addım atılaraq doğru. Bu qədər fədaçarlıq eləmisən, qurbanlar vermisən. İndi buyur, hökmət tərəfindən sənə müəyyən bir güzəştlər təklif olunur. Azərbaycan da tam əksini gördü. Azərbaycan xalqı ona görə də həmin o müharibə dövrü müəyyən yaranmış populyarlıq da Əriyir. Və İlham Əliyev də bunu başa düşür. Ona görə özünü həmin o antipatiya unvanı olan komandadan sanki uzaqlaşdırmaq istəyir. O komanda ilə öz arasında məsafə qoymaq istəyir. Bax, səbəb budur bu açıqlamaların. Və bu açıqlamalarda çox ciddi etraflar var. Əvvəla İlham Əliyev bu açıqlamaları ilə etiraf eləmiş oldu ki, onun vəzifəyə təyin elədiyi uzun illər vəzifədə saxladığı insanların dövlət vəsaitləri hesabına oranı buranı tutmağından, sui-istifadə eləməyindən, hasar lamağından xəbəri var. Yəni indiyə qədər təbii ki bizə aid deyil bu söhbət. Biz yaxşı bilirik ki o hamısından xəbəri var. Amma müəyyən bir təbliğatçıları ki vaxtaşırı belə tez satırdılar ortalığa kim. Bu İlham Əliyevin öz işi deyil, xəbəri yoxdur, ətrafındakılar eləyir. İndi gördüz o məmurları necə yaxşı təsvir elədik. Onların necə o zəbt eləmə əməliyyatını, hasarrama əməliyyatını, çəfərrəmə əməliyyatını, o boş sahə görən kimi hamısının hücum çəkməsini, hamısını bilir. Bax bu ciddi bir etrafdır. Azərbaycan xalqı bunu unutmamalıdır. Deməli İlham Əliyevin ətrafındakı böyüklü balacalı aliqardların xalqla necə rəftar etməsindən, o cümlədən dövlət vəsaitlərindən necə sui-istifadə etməsindən xəbəri var. İkincisi. İlham Əliyev bilir ki, həmin şəxslərə xalqın çox ciddi antipatiyası var. Əmindir ki, onları tənqid eləsə, xalqın xoşuna gələcək. Əmindir ki, onlarla arasında bir məsafə qoysa, xalq bundan xoşlanacaq. Deyəcək ki, aha, onlar çox həddindən artıq qan içəndilər, oğrudurlar, heç olmasa dövlət başçısı bir addım özünü aralayır bu adamlardan. O ümidlə bu sözləri deyir xalqın qarşısında. Yoxsa tədbir görər. Niyə bizə şikayət eləyir ki? Biz nəy niyəc? Biz təyin etmişik həmin əli-əyri aliqardları. Bizim vaxtımızda onlar milyoner, milyarder olub. Yoxsa xalq seçib onları. Şikayət xalq şikayət eləyir. Xalq nə ilə məldir? Xalq onların harasa seçib, onları İlham Əliyev seçib təyin eləyib. O da tədbirin görməlidir. Onların heç biri də seçkilə vəzifədə deyil ki, onlar hamısı prezident hərancamı ilə təyin olunmuş vəzifəli şəxslərdir. Bir halda ki görür ki, dövlət vəsaitlərindən sui-istifadə eləyirlər, əli əyridirlər. Ucuz populyarlıq naminə dövlət vəsaitlərini məqsəddən kənar istifadə etmək istəyirlər. Xalqın da bu cür ağır sosial vəziyyətə dövründə niyə görə sərəncamlarını verib azad eləmir oları? Niyə görə həmin o sərəncamları verilib azad olunan insanların topladığı o milyonlar, milyardlar sonradan aşcarlıq şəraitində müsadirə olunub dövlət büdcəsinə qatılmır? hamsa bir sirli yolla əldəyişdirilir və unutulur. Bəs indiyə qədər bir çox nazirlər işdən çıxarılıblar. Hər dəfə onlar işdən çıxarılanda indi hamsa olmasa da ən azı bir neçəsinin haqqında milyardlardan danışıb hökumət mətbuatı. Biz yox, hökumət mətbuatı iddia eliyib ki, MTN işində MTN rəhbərliyinin mənimsəməsi bir neçə milyarddır. Rabitə işində Rabitə Nazirliyi rəhbərliyinin mənimsəməsi bir neçə milyarddır. Vergilər Nazirliyində mənimsəmə bir neçə milyarddır. Nəqliyyat Nazirliyində mənimsəmə bir neçə milyarddır. Buların hamısını hökumət mətbuatı yazıb. O adamlar da işdən çıxarılıb. Bəs hansı milyardlar? Necə oldu olar? Onlar niyə büdcəyə gəlmədi? Hə, biz orada, burada eşidirik, sosial şəbəkələrdən görürük ki, həmin insanların əksər əmlaki əl dəyişirdi. Budu korrupsiyaya mübarizə bir korrupsionerdən alıb başqa bir korrupsionerə vermək. Ya da daha böyük korrupsionerlərin balacaları udması budur korrupsiyayla mübarizə. Hanı bəs bu adamların əmlakının müsadir olunub dövlət büdcəsinə qatılması? Yaxud bu günləri həmin o qiymət artımını eliyən şirkətlər onların əksəriyyətinin əmlakı haqqında, o cümlədən İlham Əliyevin tənqid elədiyi məmurların da bir çoxunun əmlakı haqqında çox ciddi jurnalist araşdırmaları var mi araşdırılmışlar. Baş prokurorluq niyə, niyə vəzifəsinə nöqtəsindən gəlmir? Bax, mətbuatda, sosial şəbəkələrdə konkret siyahılar verilir. Belə axırıncı mənə rast gəldi, indi xalqın bu saat hal-hazırda ən böyük hiddəti suyun qiymətinin qalxması ilə bağlıdır. Baxın, görün, Azərsu səhmdar cəmiyyətinin yaxınlarının nə qədər vəzifəsi var, onların əmlakları nə qədərdir? Hardan oldu bu? Niyə görə axı İlham Əliyevin ətrafında olan bütün bu vəzifəli şəxslər hamısı zəngin oldu? Məmurun niyə hardan olur bu qədər varlı dövləti? Və niyə görə dövlət başçısı tədbir görüb həmin əmlağı müsadirə elətdirib, dövlət büdcəsinə daxil edib, yeni adamlar, əl təmiz adamlar ora təyin etmək əvəzinə xalqa şikayət eləyir. Deməli məqsəd ciddi köklü dəyişiklik deyil. Məqsəd sadəcə ictimai rأي üçün özünü həmin o batmaqda olan, xalqın heç rəğbəti olmayan komandadan məsafədə saxlamaqdır. Məqsəd bundan ibarətdir. Amma İlham Əliyev nəzərə almır ki, indi ölkədə artıq vəziyyət dəyişib. İnternet var, sosial şəbəkələr var. Mətbuat olmasa da insanlar internet, sosial şəbəkələr üzərindən həqiqətləri tapırlar, öyrənirlər və hamı yaxşı bilir ki, həmin o tənqid hədəfi olan, oranı buranı qar_{\text{malamaq}} istəyən, Şuşanı zəbt etmək istəyən Dövlət vəsaitlərini ələ keçirmək istəyən, dövlət vəsaitləri hesabına özünə iqamətkah qurmaq istəyən adamların hamısını İlham Əliyev təyin edib və onlar İlham Əliyevin sayəsində bu günə qədər məsuliyyətdən kənarda qalıblar. Ona görə də heç həmin o məsuliyyətdən özünü şəxsən aralamaq da alınmır. Həmin o komandadan məsafə qoymaq arasına o da alınmır. Və nəhayət bilirsiz İlham Əliyev deyir ki, Şuşanı ətrafımdan qorudu mənası belə çıxır. Bəs Azərbaycanı kim qoruyacaq o ətrafdan? Şanlı tutaq ki, imkan vermədi zəbt eləməyə. Bəs Şuşaya qədər, Qusardən, Nabrandan Ağdama, Beyləqana qədər hələlik indi o yeni azad edilmiş rayonlar bölgüsüz qalıb. Amma bütövlükdə Azərbaycanın bütün coğrafiyası, turistik yerləri, əkin yerləri, sənaye müəssəsləri dəniz kənarı sahələr hamısı zəbt edilməyibmi kim zəbt edilib onları yaxşı şuşanı tutaq ki hansısa motivlərlə necə saxladınız zəbt edə bilmədilər bəs keçən proqramların birində ətraflı danışmışdıq ölkədə 49 agroholding yaradılıb aqropark yaradılıb və 242 min hektar torpaq keçirilib elə onlarla zəngin ailənin əlinə Bəs bu zəbtin qabağı necə alınacaq? Bəs ölkənin bütövlükdə coğrafiyasının zəbtinin qabağı necə alınacaq? Ona görə də burdan çıxan nəticə birdir. Azərbaycan da bundan sonra artıq imitasiya ilə hökumətin məsuliyyətdən kənarda qalması mümkün olmayacaq. İctimai rəyi artıq manipulyasiya etmək mümkün olmayacaq. İctimai rأي artıq məlumatlıdır və internet bu köməyi eləyir xalqımıza ki, ictimai rأي məlumatlıdır və Ya bu ölkədə köklü dəyişikliklər olmalıdı, yaxud da belə kosmetik tənqidlərlə artıq özü yaxşıdır, ətrafı pisdir. Həmin bu tezisləri artıq Azərbaycanda yeriməyəcək. Hamı bu işlərin necə baş verdiyini bilir və bütün o korrupsionerlərin hamısının şəxsən İlham Əliyev bir neçə istisnası da var ki, onlar Heydər Əliyevin vaxtından hakimiyyətdə qalan vəzifəli şəxslərdir. Bunu hamı bilir.